6-10 dəqiqə işləyib, oğlan evə elə gəlib çıxmayıb. Fikir verirsənmi, gecikirlər. Bir balaca dəyişiklik eləmişik. Hər şeyə özünüz şahid olacaqsınız. Şirinli gəlməsə, gəlinimizi apardı yox. Dur gedək qazağa bir salam verək. Dur gedək qazağa bir salam verək. Vaqifinə bir yerdə çıxır düzündə. Qazaq əhli sizi çox sevir. Dur qazaqda gəlir içər. Baxşıdan işitmə. Allah'ım, növbəti vağzalı sizin evinizdən gəlsin.